Ermənistan silahlı qüvvələrinin bölmələri yanvarın 27-ci saat 20:58-dən 23:00-dək dövlət sərhəddinin Tovuzqalı rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Çoxanbəyli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Kanal 13-ə Azərbaycan Müdafiə Nazirliyində məlumat verilib. Ordumuzun qeyd olunan istiqamətli yerləşən bölmələri tərəfindən müvafiq tədbirlər görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və hərbi texnika baxımından itki yoxdur. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır.